SOGAR İstanbulda yerləşən neft daşımaları şirkəti Palmolive çəkişmələrə dair yeni açıqlama ilə çıxış edib. Virtual az orqa haber verir ki, SOGAR Palmolive ilə bundan əvvəl heç bir ortaq şirkət qurmadıqlarını və nefti hazırda öz resursları ilə daşıdığını bildirir. Ancaq Palmolive'nin SOGAR'ın nəhəng borcunun olması təsdiqlənir. Xatırladaq ki, bundan əvvəl Türkiyə mənbələrində yer alan xəbərlərə görə, SOGAR Palmolive'nin ona aid olan borclarının bir qisminin əvəzində bu şirkətin 14 tankerini müsadirə etdiyini, Habilə Türkiyədəki bir sıra iri turizm aktivlərinə sahibləndiyi bildirilirdi. Habilə vurğulanırdı ki, Bariz Mənsimov aktivlərin əlindən çıxması ilə barışmaq istəmir və SOGAR'ın əleyhinə beynəlxalq məhkəmə instansiyalarında iddia qaldırmaqla hədələyir. Lakin bu hədələrdən sonra tərəflər arasında münasibətlər bir dəfəlik korlanıb və Palmolive'nin tankerlərinin SOGAR'a aid terminallara yan almasına qadağa qoyulub. Bariz Mənsimov bu qadağanın olduğunu təsdiq edib. Habilə bildirib ki, tankerlər Palmolive ilə SOGAR'ın birgə qurduğu ortaq şirkətdən çıxması nəticəsində müvafiq pay qarşılığında ikinci sərfin mülkiyyətinə keçib. Lakin SOGAR bu ortaqlığı təkzib edir və bildirir. Tərəflər arasında heç vaxt birgə müəssisə mövcud olmayıb. SOGAR hazırda özünə məxsus malların daşınmasını özünə aid resurslar vasitəsilə həyata keçirir. Son günlərdə mətbuatda qeyd olunan 14 gəmi isə SOGAR tərəfindən satın alınıb. Bu gəmilər əvvəllər Palmolive qrupuna məxsus olub. Lakin sonradan tərəflər arasında bərabər şəraitdə aparılmış danışıqlar nəticəsində əldə olunmuş razılığa və alqı-satqı müqaviləsinə əsasən SOGAR-a satılıb. Şirkət bildirir ki, Palmolive qrupunun hazırda SOGAR-a külli miqdarda borcu var. Bu borc tərəflər arasında əvvəllər mövcud olmuş müqavilə münasibətlərindən əmələ gəlib və hələ də həllini tapmamış məsələ ilə bağlı daha geniş açıqlamaların verilməsini məqsədəuyğun hesab etmirik, SOGAR bildirir.